Cənab Prezident, sizin sənəcəmizdə koronavirusla mübarizə dəstək fondu yaradıldı və siz və Dinc xanım Mehriban Əliyeva bir illik əmək haqqını həmin fonda yayın etdiniz. Bu çox gözəl bir nümunədir və artıq ayrı-ayrı şəxslər və digər qurumlar da həmin fonda pul vəsaiti götürürlər. Bunu necə qiymətləndirirsiniz? Bilirsiniz, bu sahədə də Azərbaycan birinciliyi göstərdi. Və mənə bugün səhər verilən məlumata görə bəzi başqa ölkələrdə də buna oxşar fondlar yaradılır. Və biz buna ancaq sevinə bilərik, çünki bu birinci dəfə deyil ki, Azərbaycan tərəfindən irəli sürülmüş təşəbbüslər sonra başqa ölkələr tərəfindən də əsas götürülərək eyni addımların atılmasına gətirib çıxarır. Fondun yaradılmasının əsas məqsədi milli həmrəyliyi daha da gücləndirməkdir. Sir deyil ki, bugün Azərbaycan dövləti güclü dövlətdir və bizim kifayət qədər böyük maliyyə imkanlarımız var.